Əsl adı Samir olan Tiqana Qarabağ döyüşləri zamanı məktəbi tərk edərək 15 yaşında cəbhəyə qoşulur. O, ailənin tək övladı olsa da valideynləri onu yolundan döndərə bilmir. Çox çevik olduğu üçün ona sürətinə görə məşhur fransız futbolçu Jean Tiqanaya bənzədərək bu ləqəbi vermişdilər. 1992-ci ilin sentyabrında ilk döyüşünə qatılır. Komandiri əvvəl onu döyüşdən uzaq saxlamaq istəsə də Samirin israrı ilə ona icazə verilir. Qəhrəman oğlan səngərlərdə silahla vuruşmağa başlayır. O yalnız döyüşərkən deyil, həm də sursat daşımaq, su vermək və yaralılara yardım etmək kimi həyati ehtiyaclarda da iştirak edirdi. Yoldaşları onunla birlikdə kəşfiyyata gedən zaman düşmənin 5-10 addımlığına qədər yaxınlaşdığını söyləyirlər. Tiqana erməni dilini ermənilərdən daha yaxşı danışırdı və bu səbəbdən bir çox kəşfiyyat vəzifəsində iştirak etmişdi. 1993-cü ildə Xocavənd rayonunun Banazor kəndi uğrunda döyüş zamanı ordumuz mühasirəyə düşür. Tiqana yaralanır. O, yaralı